Çin Cənubi Qafqaz vasitəsilə 240 milyon ton yükü Avropaya göndərib. Rəsmi Pekinin bu yoldan istifadə etməsinin səbəbi ixracatçı şirkətləri beynəlxalq sanksiyalardan qorumaqdır. Elə buna görə də Rusiya ərazisindən bütün növ malların daşınmasından imtina edib. Ekspertlər bildirir ki, Rusiya-Ukrayna müharibəsi fonunda şimal qonşumuza tətbiq edilən sanksiyalar Çin üçün Cənubi Qafqaz dəhlizini daha cəlb edəcəkdir. Təbii ki, ölkələrin bu layihədə iştirak edən bütün ölkələr bu layihənin, bu ortaq xətt layihəsinin reallaşmasında maraqlıdırlar. Çünki yük axınlarının Rusiyadan kənar keçməklə Mərkəzi Asiyadan, Qafqazdan və Azərbaycandan Gürcüstan üzərindən Türkiyə və Avropaya, Avropanın cənubuna, Avropanın mərkəzinə göndərilməsi layihəsi bu layihənin bütün iştirakçıları üçün maraqlıdır və əlverişli layihədir. Hazırda Rusiya-Ukrayna müharibəsinin bu xətt üzərində yerləşən bütün ölkələr üçün yaratdığı əsas fürsət kimi bunu görmək olar. Bu marşrut sayəsində Qazaxıstanın Aktau, Azərbaycanın Ələt, Gürcüstanın Poti, Türkiyənin İstanbul, Rumıniyanın Konstansa dəniz limanları daha aktiv fəaliyyət göstərəcək. Çindən gələn inisiativ əsasında təbii ki, İpək yolunun bərpası və bu baxımdan Transxəzər layihəsi, eyni zamanda bizim Ələtdə beynəlxalq ticarət limanının tikintisi və dəmir yolunun çəkilməsi Türkiyə, Azərbaycanı birləşdirən, eyni zamanda Poti-də bir neçə limanın müasirləşdirilməsi təbii ki, ondan xəbər verirdi ki, alternativ marşrutlar da olmalıdır. İstənilən ölkə öz ərazisindən tranzit kimi istifadə olunmasında maraqlıdır və tranzitdən gələn gəlirlər də birbaşa həmin ölkənin deyək ki, inkişafına yönəldilir, müxtəlif logistik şirkətlər yaradılır, müxtəlif kommunikasiyalar, infrastrukturlar yenilənir. Qeyd edək ki, Çin, Qazaxıstan, Özbəkistan, Türkmənistan və Cənubi Koreyadan yük və konteynerlərin daşınması üçün sifariş alan Bakı-Tiblisi-Qars dəmir yolu hazırda fasiləsiz rejimdə işləyir.